Salam hər kəsə. Bu videoda sizə buraxılışa düşə biləcək, buraxılış tipli 20 testi izah edəcəm. İzah etməmişdən qabaq qeyd etdim ki, abunə olmağı unutmayın. Daha sonra isə bəyənəsəz, like etməyi və şərh yazmağı unutmayın. Gəlin birinci testimizə baxaq. Birinci testimiz də artikl ilə bağlıdır. Demək, birinci testə baxırıq ki, boşluqdan sonra student gəlib, yəni responsible student sifət daha sonra isim gəlib. Student də sayına bilən tək isimdirsə, mütləq şəkildə biz onda an e artiklını verməliyik. Ona görə də "a"nı çıxırıq və yadımıza saxlayırıq ki, to be-nin formalarından sonra, amizdar vozwordan sonra çox nadir hallarda "the" artikl işləyir. Yəni isə artikl işlənmələri üstünlük dərəcəsində falan, amma bu cür birləşmələrdə xüsusilə sifət daha sonra sayılabilən tək isim gəlibsə, Biz əsasən an e artiklından istifadə edəcəyik. C-ni D-ni çıxdıq. İkinci tərəfdə best var. Üstünlük dərəcəsindədirsə Z artiklı istənməlidir. E-ni də çıxdıq, A-nı da çıxdıq. Düzgün cavab olacaq B variantı. Və üçüncü tərəfdə də next exam var. Deməli burda next-dən sonra əgər zaman sözü gəlsəydi, məsələn, next year, next month bu zaman heç bir artikl istənməyəcədi. Amma normal isim gəlibsə artikl işlənəcək. İkinci testə baxaq. 2-ci testdə demək zamana aiddir. Sinsin sağ tərəfi keçmiş sadə zaman olur. Keçmişə aid cümlə və ya da keçmişə aid zaman göstəricisi gəlir. Digər tərəfi isə indiki bitmiş zaman olmalıdır. İndiki bitmiş zaman necə düzəlir? Have has fel 3-cü formada. Yəni sins yeganə zaman uzlaşmasıdır ki, burada görüntü olaraq zaman pozulur. Yəni burada went keçmişdə, bura isə have verəndə biz digər bağlayıcılarda məsələn when-də Verdə asun azdə before-da bunu etmirik, amma sadəcə insinsə özüldü bu. Sinsdə bunu edirik ki, sinsin sağ tərəfi keçmiş, digər tərəfi indiki bitmiş olur. 3-cü testimizə baxırıq. Interrogative sentence-də düzgün sual cümləsini seçməliyik. E variantı səhvdir. How long ago? Ago keçmişə aiddir, yəni əvvəldir. Mi? Nə qədər əvvəl? Bu deməkdir ki, ago-dan sonra biz did verə bilərik, was were verə bilərik. Həfəz belə bir məsələ. Əgər Ego olmasa o zaman biz indiki bitmiş zamanda verib həfəz verə bilərik. Did səhvdir. Did verilmişsə ed burada düşməlidir. G səhvdir. Sual sözündən sonra heç vaxt birbaşa əvəzlik və ya həm də artikllı isim gələ bilməz. Sual sözündən sonra ya birbaşa xəbər gəlməlidir. Bu ancaq hu ilə vota özəldir. Yani hu ilə vot cümlə mübtədası olduğuna görə ya da köməkçi fel mübtəda xəbər gəlməlidir. B-də sual sözü cümlələrində did ilə köməkçi felin əsas feliyan bayam do does did-dən sonra əsas fel gələ bilməz. B də çıxdıq. Düzgün cavab olacaq A variantı. Niyə görə burada köməkçi fel yoxdur? Çünki burada xücmlənin mübtədasıdır. 4-cü testimizə baxırıq. 4-cü testimizdə demək, e, yenə baxırıq ki, sinsdir. Bu o deməkdir ki, biz sinsin sağ tərəfini keçmişdə verməliyik. Məsələn, baxıram ki, və sinsin sağ tərəfin keçmişdə veriləndən sonra sins mübtəda gəlməliydi, sonra keçmiş gəlməliydi. Sinsdən əvvəl olan hissəni isə biz Digər hissəni isə bitmiş zamanda verməliyəm. Cümləmiz belə olacaq. Since ya since əvvəldə verə bilər ya da ortada. Since, zə Qarabağ, bəksə yazaram. Qarabağ war began başlayandan bəri, Qarabağ müharibəsi başlayandan bəri the Turks, yəni Türklər have supported us. Türklər bizi müdafiə edir, dəstəkləyir. Supported us. Ya bucür verməliyi, ya da ki the Turks-lə başlamalıyıq. The Turks have supported us since the Karabakh war began. Bağa görə hansıdır? Burada 2-1-lə başlayıb bu səhvdir. 4-2 başlayıb, OK, olar. 1 supported us, 5 since. Qarabağ... Elə budur, elə biz yazdığımız kimidir. Düzgün cavab olacaq B variantı. 5-ci testdən choose the correct interrogative sentence in the passive voice. How have you translated the text? Gəlin bunu məçhul növə çevirək. Suallı cümlələri məçhul növə çevirərkən birinci sual sözünü saxlayırıq, yəni how-u saxlayırıq. Sonra baxırıq zamanımıza, baxırıq ki have-də. O demək ki sual sözündən sonra biz ya have ya da has verəcəyik, yenisi çıxır. Daha sonra tamamlığımız, tamamlığımız the text-dir. Text de tagdə olduğuna görə has verəcək. How long the text been bilirik ki, indiki bitmiş zaman məçhul növündə hər haldan sonra been gəlir. Been translated by you düzgün cavab D olacaq. Məsələn C-də nə səhvdir? C-də you verilib. You-nun qarşısında by yoxdur. Ya bu you-nu verməməliyik ya da verilsə qarşısında by veririk. Özündən əvvəl by veririk. Bu necə tapmaq olar? Baxırsan ki, translated-dən sonra you gəlməyib, düzdürmü? Belə bir söz yoxdur. Demə bunu verməyəcəksən. Yox, əgər bunu versəsəsə, buy mütləq şəkildə əlavə etməlisən. D variantına da text təkd olduğuuna görə have you has olmalıdı. Çıxırıq. B variantındakı sualda bin keçməs önlə mübtədanın önünə keçməyə bu olmalı idi burdasə textdən sonra. Ona görə düzgün cavab olacaq də variantı. 16 6-cı testimizə baxırıq. 6-cı testimizdə cümlə zaten inkardadır, nobody idi. İnkarda olduğuna görə no-ları, sam-ları çıxırıq, qalır be-yi. 2-ci tərəfdə nöqtələrdən də sonra isim gəlmədiyinə görə biz e, demək n-i də çıxırıq, n-isinq verəcək. Bilirik ki, qeyr-müəyyən əvəzliklərdən sonra və törəmə əvəzliklərdən sonra biz isim vermirik. Daha sonra 7-ci testimizə baxırıq. Choose the correct form of the verb, felin düzgün formasını seçin deyəndə biz burada ya feili sifət, 1, 2, gerund, passive, causative ola bilər, yəni icbarlı və ya hətta complex objectə diqqət etməli. Burada baxırıq ki, boşluqdan əvvəl gələn sözümüz home, insan deyil. Demək ki, burada məhculluq olmalıdır. Yəni bu işi insan özü görə bilmə Home ə, cansız bir şey özü görə bilməz. Ona görə feili 3-cü formada veririk. Yəni dedik ki, yeni mebellə təchiz olunmuş ev saraya bənzəyir. Burada elə bilin ki, supplied məçul növün qısaldılmışıdır. The home was supplied, yəni təchiz olunub, yeni mebellə təchiz olunub. Ona görə düzgün cavab burada olacaq C variantı. 8-ci testimizə baxırıq. Naz az the director, no the workers know anything about that crime bu tek question, tek questionda nəyin eləyirik? 1. baxırıq ki, cümlə sualdımı, inkardımı? Naizə nordsa bu inkardir. İnkardısə tek questionda vergüldən sonra olan hissəni təsdiqdə verməliyik. Ona görə C-ni, D-ni, E-ni çıxdıq. D-ni yox, yoxdur. D-də inkar yoxdur. C-ni birdən E-ni çıxırıq. Aha, qaldı ABdir. Cümlədə nə have var, nə də ki tobinin amzar var. Nə have var, nə də ar varsa bu heç birini verə bilmərik qalır be. Baxırıq ki, no present simpledadır, indiki zamanda da demək du ilə, da ilə verməliyik bunun cavabını. Daha sonra 9-cu testimizə baxırıq. 9-cu testimizdə söz önüdür, prepositiondur. Baxırıq, bu ifadədə artıq on olmalıdır. To go on an excursiondur, ekskursiyaya çıxmaq. Bu da go in for sportu, idmanla məşğul olmaq düzgün cavabı olacaq A variantı. Daha sonra 10-cu testə modalfendi. Baxırıq ki, birinci cümlə keçmişdədir, wasdı. Ona görə indikini çıxırıq, A-nı çıxırıq, B-ni çıxırıq. D-ni də çıxırıq, maytdan sonra to gəlməz, qaldı C, bir də E tərcüməyə baxaq. Baxmayaraq ki, yol çox sıx idi, yəni basaba-bas idi. Biz stansiyaya vaxtında çatdıq. Ona görə düzgün cavab olacaq E variantı tərcüməyə əsasən. 11-ci testimizə baxırıq. 11-ci testdə time sayılmayan isimdir. Maçı çıxar, ə, menini çıxarıq. Menini çıxarırıq. Men i çıxdıq, f i çıxdıq. 2-ci tərəfdə only var. Only-dən sonra ya f i gəlir, ya da elliptical gəlir. Ona görə c i də çıxdıq. Qaldı burada ad. Burada nəyə baxırıq? Artıq tərcüməyə baxırıq. A variantını versə, mən, mənim çox vaxtım var idi. Ona görə də Mən ancaq təsvirəngin çox az hissəsini yazdım kimi tərcümə edə bilməkdim. Demək, demək olar ki, vaxtı yox uymuş, vaxtı çox az imiş. Ona görə düzgün cavab olacaq D variantı. 12-ci testdə düzgün yiyəlik halı seçməli, hansı yiyəlik haldadır bu cümlələrdən ona fikir verməli. Let apostrophes yiyəlik hal sayılmır. Let asdı bu çıxırır. Daha sonra lət getdi. B-də Akbar and Alice musas. Musa mazə burada cəmdədirsə, o deməkdir ki, Əkbərin öz anası var, Alinin də öz anası. Yəni Əkbərə də artılmalı idi halliyədə. Əgər Musa təkdə olsadı, biz ona, o zaman təkçi aliyə artırırdı. Yəni ana və ata sözü cəmdədirsə, Musa və Fazə sözü. Neçə nəfərin, neçə şəxsin adı çəkilibsə, hamısına apostrof s əlavə etmək. Çünki hər kəsin bir doğma anası, bir doğma atası olur. Ona görə B səfdir. C variantına baxırıq. C də səhvdir. Çünki Timə ayrıca apostrof əs artırıbsa, Tom-a da ayrıca apostrof əs artırıbsa, o deməkdir ki, Timin öz məktəbi var, Tomun da məktəbi ayrıdır. Yəni ikisinin məktəbi ortaq deyil. Bu zaman school da sayıla bilən isim olduğuna görə biz bunu cəmlənməli idi. C də səhvdir. E, daha sonra Baxırıq D variantına. D variantında we shall stay at my aunt's next week. Bu düzdür. Burada my aunt gəl mənasında gedir. D variantı doğru cavabdır. E yes, səhvdir. Əgər apostrof'dan sonra biz demək yəyəli hallı əvəzlik və yax da yəyəli hallı söz gəlibsə, bu yəyəli hal özü deyil. Daha sonra 13-cü testə baxırıq. Yenə düzdür. Correct form of the verbdir çülməyə baxanda mürəkkəb tamamlıq bağlımacağıdır çünki burda meyd var. Meydi burada görüb tez burda A variantını seçənlər olacaq amma olmaz çünki burada vermeytdir məçul növdədədir və fikir verin meyddən sonra tamamlıq gəlməyib. Tamamlıq gəlməyibsə demək biz iki fel arası əsasən çu istədir. Ona görə düzgün cavab B variantıdır. 14-cü testimizə baxırıq. Diqri oldu. Adjective sifətin dərəcəsinə aidddir. Burada ikinci çəkdə zəmdir. Yadımıza saxlayırıq. Elderlə zən, yan bayan işlənməz. Yeni çıxırıq. Zən müqayisə dərəcəsində işləndiyinə görə gen də çıxırıq. Oldu burada adi dərəcədir. Qaldı burada A B D Demək, burada D də olmaz çünki zənn var, müqayisə verməyə qaldı AB. His elder brazi, əgər isim gəlibsə özündən sonra older yox, elder olmalı idi. Ona görə düzgün cavab olacaq A variant. Elderlə zənn yambı, yəni işlənməz. Olderdən də sonra isim gəlməz. Daha sonra 15-də I have started to search new information about it. Sözə so, ay ayıtdı. Birincisi yenə baxıram cümlə təsdiqlidir. Təsdiqlidirsə neither-nə hasn't bundan cavab verə bilməli, yəni cavab verməli. To heçim metl inkar cümlədə işlənməz. Təsdiqə cavab verərkən işdə, amma inkar dəştə məməldir. I gerdə özü demək inkar cümlədə işlənir və inkara cavab vermək üçün işlənir. Və cümlədə have started indiki bitmiş zaman olduğuna görə biz does-la yox, have has-la cavab verməyə, ona görə düzgün cavab olacaq çi variantı? Daha sonra 16-cı testimizə baxırıq. 16-cı testdə düzgün nida cümləsini seçəndir. Demə nida cümləsini həmişə şey sondan başlayırıq. Sondan başlasaq bizim üçün daha yaxındır. İkinci deyni çıxırıq, çünki haddan sonra artikl gəlməz. Deyni çıxdıq. Demə A variantından başlayaq. İz cümləsinin xəbəri, xəbərini tapırıq. Sonra mübtədanı tapırıq, "Zeer squ". Və burdan bir xətt ayırırıq. Əgər nida cümləmiz "Hay" ilə başlayıbsa, bu xəttə qədər yəni mübtədaya qədər isim gəlməməlidir. Baxıram ki, isim gəlməyib, contemporary müasir sifət deməkdir. Demək ki, A variantı doğrudur. Düzgün cavab A-dır. İndi B-yə baxırıq. B-də də, də cümlənin xəbəri have-də, mübtədası Z-dir. Z-yə qədər isim gəlməlidir. Gəlir, OK, doğrudur. Amma bu isim, çünki niyə gəlməlidir? What var. Amma bu isim sayılabilən tək isim olduğuna görə mütləq şəkildə burada "the" artiklı olmalıdı, yoxdur. Səhvdir. C-yə baxırıq. C-də artıq birinci bu tərəfdə mübtəda gəlib. Bu artıq səhvdir. Mübtəda keçməlidir xəbərdən önə. Ze hav -hə olmalıdı. C də çıxdı. E variantında yenə ar xəbər doğrudur. Ze mübtəda doğrudur. Z-yə qədər, yəni mübtədamıza qədər xətti çəkdim. Bura qədər isim gəlməli idi. Gəlib, çünki votla başlayıb. Ona görə gəlib. Scuz cəmdədir. Amma scuz burada cəmdə olduğuna görə biz e article-nı verə bilmərik. Ona görə düzgün cavab burada olacaq A variantı. Daha sonra 17-ci testimizə baxırıq. Cümlə tamamlamada. Bax, bir dənə cümlə verib bizə, düzdürmü? Ki yuvun çünü. Artıq bundan sonra gələn cümləni biz sual forması, sual cümləsi formasında verməməliyik. Yəni bundan sonra gəlir bağlayıcı, düzdürmü? Bağlayıcıdan sonra köməkçi fel gələ bilməz. Məsələn, dit gəlib olmaz, səhvdir. Yenə yəni burada bağlayıcımız və ya dü vədən və sonra şərt gəlib olmaz, səhvdir. C variantısa saxlayıram, D variantına saxlayıram. E də məsələn səhvdir. Bağlayıcımız hadır, how'da, hadırdan sonra did gəlib olmaz. İndi C, D-nin hansı doğrudur? Burada doğrudur D variantı. C niyə səhv? Çünki biz bitmiş zamanda keçəndə dedi ki, indiki bitmiş zamanda ə, demək have-lə, has-lə sual vermək olmaz. Ona görə düzgün cavab burada olacaq D variantı. Ven olan hissədə have, has olmaz bitmiş zaman kimi. 18-ci testə baxırıq. Zanam Bərovun xəbəri tək olmalıdır. Are, were, have, will çıxırıq cavabçı. Deyə bilərsiz ki, will hamısında işləmə, işte, will burada cümlədən nöqtədən sonra fel gəlmədiyinə görə will be olmalı idi, o da yoxdur. 19-cu testə baxırıq. Burada nöqtələrdən sonra isim gəlir. Hansı sual sözləri ə, demək isim qəbul edir? What qəbul edir. What hansı mənasında özündən sonra ə, demək isim qəbul edə bilər? Hansı kitablar bu what what kind of-un qısadılmışdır, digərləri özlərindən sonra isim qəbul etməsi. Industrious çalışqandır deməkdir. Bunun da antonimi olacaq lazy. Diligent də çalışqandır, capable bacarıqlıdır, responsible məsuliyyətli, untidy isə səliqəsiz. Burdan bizə antonim istədiyinə görə lazy-ni veririk. Bu qədər. Abuna olmağı unutmayın. Əgər bəyəndisə like etməyi və şərh yazmağı unutmayın.